kaldırdı akalı. Bak görək buğlama nə yerdədir. Buğlamanı yaxından götür, bu başqa şeydir bu. Kəlbəcər quzusunda, Kəlbəcər quzusu ilə, Kəlbəcər suyu ilə, Kəlbəcər çəkotusu ilə. Kəlbəcər, hətta Kəlbəcər çəkotusu ilə. Qəşəng buğlama, bir çaynikimizi də qoymuşuq bura. Birazdan bu buğlamadan sonra bir qəşəng bir odda qaynayan bir samavarda bir çay içmək lazımdır. Çünki stabilləşdirəcək, normallaşdıracaq. Hə, bunlar da... Mənim bir köməkçim var burada, kebabçı köməkçi. Lan gerdan. Ya da kebap. Da hazırdır bir saatte. Gözəl, gözəl. Gözəl çiçəkləri. Burada hər çiçəkdən var. Bu çiçəklər hər yerdə yoxdur. Bəli. Bu ancaq Kəlbəcərdə bitir. Bak görürsən o dağlar, o dərələr, o göy çəmənlər. Gözəl çiçəklər təbiətə malik olan bu Kəlbəcərdə. Bugün Kəlbəcərin ən hündür nöqtəsində, ən hündür zirvəsində. Mənim dağın adı nə idi? Ulan, Ulan dağı. Ulan dağının zirvəsində. Hansı ki bu dağdan o tərəfə artıq Zəngəzur Göycə Gölüdür. Göycə Göl. Bizim dayandığımız dağın o tərəfi, arxası Göycə Göldü. Bayaq bir çıxdıq, baxdıq, indi orada çəkiliş eləmədik. Çəkiliş Səbəblər var. Hə. Ama yəni, bax, burada gördüyünüz, bax, bu yüksəklik. Hava da çox soyuqdur. Görürsünüz, burada qalın geyinmişəm. Burada temperatur ya avqust ayıdır, avqustu bu aynı kəsidir, 5-idir. 5-idir. Hə. Burada 9. 9 dərəcə isti var, yəni. Avqustda 9 dərəcə isti. Gözəl.